Sən deməli, qərb mətbuatında Azərbaycan hakimiyyəti ilə bağlı bir-birindən sərt materiallar dərc olunur. Odur ki, Milli Şura sentyabr 23-də mitinq təyin etdi. Azərbaycan maraqlarına toxunan bu məsələ ilə bağlı müəyyən çağırışlar oldu, qərarlar oldu və oktyabr 20-də mitinq təyin olubdu. Müsbət dəyişikliklər baxımından gözləntiləriniz nədir? İlk növbədə bu bir borcdur. Yəni, bütün dünya Azərbaycandan yazır, Azərbaycan hakimiyyətinin uğurluğundan yazır, Azərbaycan hakimiyyətinin ölkədəki vəsaitləri gizli yollarla xaricə çıxarıb offshore şirkətlərdə yerləşməsindən yazır və Azərbaycan vətəndaşı olaraq buna münasibət bildirmək bir mənəvi borcdur. İkinci bir tərəfdən etirazdır. Yəni, əgər dünya buna etiraz edirsə, oğurlanan pullar, vəsaitlər Azərbaycan vətəndaşındandır. İlk növbədə Azərbaycan vətəndaşı buna etiraz etməlidir. O Azərbaycan vətəndaşının ki, onun böyük bir hissəsi 150-200 manat ətrafında pensiya alır, əmək haqqı alır, müavinət alır. Yəni, indi dünyanın harasında belə bir şey var ki, 30 il, 40 il öz əməyini, intellektini, sağlamlığını, cəmiyyətin inkişafına, iqtisadiyyatın inkişafına sərf edəsən və sonda gəlib, məsələn, 150 manat ya 200 manat pensiyalar alasan, bunun dollarla nisbəti təxminən 100-120 dollar ətrafındadır. İkinci bunun çox mühüm tərəfi ərazisi işğal olunan ölkənin hakimiyyətinin hərbi büdcəni uğurlamasından ibarətdir. Çünki açıqlanan bank transferlərindən belə məlum oldu ki, Müdafiə Nazirliyi üçün, Müdafiə Sənayesi Nazirliyi üçün, Fövqəladə Hallar Nazirliyi üçün, keçmiş Milli Təhlükəsizlik Nazirliyinin kəşfiyyat üçün ayrılmış büdcə vəsaitləri oğurluq yoluna ölkədən çıxarılıbdır. Bilirsiniz, müharibə gedən bir şəraitdə hər həftə, bəzən hər gün cəbhə xəttindən ölüm xəbəri gəlir. Belə bir şəraitdə müdafiə üçün ayrılmış xərclərin, vəsaitlərin gizli yollarla oğurlanmasının bircə adı var. Bu, vətənə xəyanət adlandırıla bilər. Bundan başqa ayrı bir yolu yoxdur. Diqqət yetirin. Məsələn, Rusiyanın Rosabaron Expert dövlət şirkəti ilə deməli, silah alınması ilə bağlı atqatlar meydana çıxıbdır. Yəni, bu hansı halda ola bilər? Ya alınan silahın qiyməti baha sənədləşdirilibdir, yaxud da ki, tamamilə ucuz qiyməti olan köhnə silahlar alınıbdır. Azərbaycan gənci gedir cəbhədə, öz sinəsi ilə vətəni qoruyur. Azərbaycan zabiti cəbhə xəttində səksəkəli bir həyat keçirdir. Amma Azərbaycan hakimiyyəti, bu hakimiyyətin başında duran bilavasitə Əliyev xanədanı deməli, silah alverindən offshore şirkətlərə atqat keçirdir. Məsələn, başnazirin birinci mavini, yəni həmin şirkətlə danışıqlar aparan başnazirin birinci mavini Yaqub Eyyubov 819 min euroya diş düzəldir. Yaxud onun deməli həmin müamilədən, yəni silah alverindən əldə edilən müamilədən onun hesabına faizlər keçirdir. Ya korrupsiyaya qarşı baş prokurorluqda mübarizə idarəsinin, mübarizə komissiyasının sədr mavini bilavasitə bu deməli
korrupsiya əməlinin içərisindədir. Ya məsələn Azərbaycandan saxta bir şirkət təsis eləyiblər. Bak Telekom məhsul məhdud məsuliyyətli cəmiyyət təsis ediblər. Bu şirkətin başında qaçqın həyatın quşçuluq fabrikinin yosma bir damında keçirdən Məhərrəm Əhmədov adlı şəxsin adından 1 milyard 400 milyon vəsait köçürülübdür. Sən demə bu adam xəzinə isə üstündə oturmuşmuş, amma bundan xəbəri yoxmuş. Və diqqət yetirin, bircə hərif fərqi var. Birində Bak Telekom si ilə yazılır, burada isə k ilə yazılır. Deməli, bütün bu məsələləri hamısı fırıldaq üzərində qurulubdur. Görünür cənab İlham Əliyev hətta beynəlxalq tribunalardan belə 1 milyon 600 min, 1 milyon 700 min iş yeri açmaq haqqında təntənəli bəyanatlar verir. Elə bu açılan iş yerləri bu Bak Telekom kimi şirkətlərdir ki, onun işçiləri bu ölkədən pul, oğurluq pulları çıxartmaqla məşğuldur. Ofşor şirkətlərdə yerləşdirməklə məşğuldur. Mən o hərbi sahədə, yəni Müdafiə Nazirliyi ilə, Müdafiə Sənayesi Nazirliyi ilə ya Fövqəladə Hallar Nazirliyi ilə və keçmiş Milli Təhlükəsizlik Nazirliyinin kəşfiyyat pullarının ki, bu oğurluq şirkətlərə, qapalı şirkətlərə köçürülməsi ilə bağlı dedim. Kim verməlidir bunun hesabatını? Bu nazirliklər bilavasitə Ali Baş Komandana tabidir. Bu nazirliklər bilavasitə işğal olunmuş ərazilərin azad olunmasına cavabdeh nazirliklərdir. Və əgər bu nazirliklər ölkədən vəsait oğurlanmasının iştirakçılarıdırlarsa, onda gündə televiziyada 4-5 dəfə millətə müraciət edib Azərbaycan güclü dövlətdir, onun güclü ordusu var deməyin hansı anlamı var? Və indi məlum olur ki, nə üçün 25 ilə yaxın bir müddət ərzində işğal altında olan Azərbaycan əraziləri azad olunmur? Əgər bir müdafiə nazirliyinin, bir müdafiə sənayesi nazirliyinin, bir təhlükəsizlik nazirliyinin vəsaitləri oğurlanıb, hakim ailəyə yaxınlığı iddia edilən ofşor şirkətlərdə yerləşdirilirsə, bu torpaqlar niyə azad olunmalıdır? 23 sentyabr mitinginin qayəsi məhz bu idi. Bunu Azərbaycan ictimaiyyətinə çatdırmaqdır. Hakimiyyətdən, bilavasitə bu hakimiyyətin başında duran İlham Əliyevdən hesabat tələb etməkdir. Və 7 oktyabrda bunun davamı olacaq. Və ümid eləyirəm ki, Azərbaycan zəhmətkeşləri, Azərbaycan vətəndaşları, Azərbaycan əhalisi öz haqqın və hüququn daha dərindən başa düşüb, 23 sentyabrda ortaya qoyulan məsələlərin tələb edilməsində, hakimiyyətdən izahat istənilməsində daha aktiv iştirak edəcəklər. Əmin müəllim, ABŞ kongresmenləri Azərbaycanda insanları şəlil həbs etdirənlərə qarşı sanksiyanın tətbiq olunacağına bağlı anons veribdir. Avropa Birliyi də siyasi məhbusların azad olunması ilə bağlı və 3 milyard dollarla bağlı araşdırma aparılması üçün qətnamə qəbul edibdir. Müsbət dəyişikliklərlə bağlı hər hansı bir yeniliklər ola bilərmi? Doğrusu, mən bu hakimiyyətdən hansısa müsbət dəyişikliklər gözləmirəm. Əgər hansısa mənada yumşalma gedəcəksə, bu ölkə ictimaiyyətinin və beynəlxalq birliyinin təzyiqi ilə olacaq. Məsələn, 23 sentyabrın əsas hədəflərindən biri də siyasi məhbusların azad edilməsindən ibarət idi. Və siz gördünüz ki,
Azərbaycanda olan siyasi məhbusların hamısının istisnasız olaraq siyasi mənsubiyyətindən, milli mənsubiyyətindən, cinsindən fərqli asılı olmayaraq hər kəsin portretləri orada qaldırılmışdı və Milli Şura olaraq bizim yanaşmamız ondan ibarətdir ki, Azərbaycanda siyasi məhbus olmamalıdır. Əgər Azərbaycan konstitusiyasına hörmət edilirsə, Azərbaycanın qoşulduğu beynəlxalq deməli konvensiyalara hörmət edilirsə, belə bir siyasi məhbus anlayışı Azərbaycanda olmamalıdır. Amma siz özünüz də görürsünüz, elə sizin həmyaşıdlarınız olan gənclər, istedadlı blogerlər, jurnalistlər, məsələn sizin həmkarınız Mehman Hüseynov bilirsiniz ki, xalq jurnalistikasının tamamilə müasir bir formasının bünövrəsini qoymuşdu və çox uğurlu, effektli deməli jurnalist fəaliyyəti ilə məşğul olurdu və özü üçün kifayət qədər böyük bir auditoriya toplamışdı. Yəni də, məsələn İlkin Rüstəmzadə diqqət yetirin. Deməli əsgər ölümlərinə etiraz edən İlkin Rüstəmzadə artıq 5-ci ildir həbsdədir. Amma bu əsgər ölümlərinə bais olan, yəni Müdafiə Nazirliyinin vəsaitlərin cəbhəni etibarlı müdafiə vasitələri ilə təmin edəcək nazirliyin vəsaitlərin cəbhəni etibarlı kəşfiyyat məlumatları ilə təmin edəcək təhlükəsizlik orqanlarının vəsaitlərini oğurlayan, büdcələrini oğurlayan hakimiyyət, Əliyev klanı, Əliyev hakimiyyəti İlkin Rüstəmzadəni, məsələn, azadlıqdan məhrum etmişdir. Ya mən, məsələn, Milli Şura ilə bərabər 23 sentyabr və ondan qabaqçı dirənişlərin əsas təşkilatçısı və sosial bazasını Azərbaycan Xalq Cəbhəsi Partiyası təşkil edir. Və bu partiyanın rəhbərliyində olan çoxlu sayda qabaqcıl ictimai siyasi xadimlər, məsələn, Gözəl xanım Bayramlı kimi, Fuad Qəhrəmanlı kimi, Qarabağ qazısı Asif Yusifli kimi, ya partiyanın rəyəsət heyətinin üzvü Məmməd İbrahim kimi, Seymur Həzi kimi çox tərəfli fəaliyyətə malik olan istedadlı bir adam, ya cəbhə gənclərinin ən parlaq nümayəndələrindən biri olan Fuad Əhmədli tamamilə saxta ittihamlarla həbsdədir. Və çox maraqlıdır ki, sizə bir müqayisə deyim. Deməli, Gözəl Bayramlı xaricdən gələrkən çantasına $12,000 vəsait atılır, həbs edilir. Amma ölkədən 3 milyard vəsait çıxarılıb. Gizli yollarla çıxarılıb. Oğurluq yollarla çıxarılıb. Amma bunun cavabı, bunun izahatını verən yoxdur. Ki, bilirsiniz, bu nə boyda əksilikdir, yəni ziddiyyət təşkil edir. Əvvəla, ölkəyə pul gətirməyə görə həbs cəzası deyilən bir şey yoxdur. Burada cərimə ola bilər. İcazə veriləndən artıq vəsaitin müsadirə edilməsindən söhbət edə bilər. Və hətta biz hesab eləsək ki, bu vəsaitlər Gözəl xanımın özünə məxsus olub, onun cantasına atılmayıb, yenə də bunun bir məsuliyyəti yoxdur. Amma ölkədən deməli 16 min pul transferi ilə vəsait oğurlayıb çıxardanlar Rusiyanın Rosabaron Expert şirkətindən atqat alıb Azərbaycan ordusun köhnə silahlarla təmin edənlər vətənin müdafiəsinə xəyanət edənlər azadlıqda. Amma bu vətənin
Mən deyərdim ki, ən fədakar insanlarından biri olan Gözəl Bayramlı həbsdə. Ya götürün Müsəlman Birliyi hərəkatını, tamamilə saxta ittihamlarla həbs olunublar. Nə boyda bunlara işgəncələr verilibdir. Və əlbəttə Amerika Kongresində, Senatında və Avropa Birliyində, Avropa Şurasında ki, tələb olunur bu sanksiyaların tətbiq olunması. Burada bir Amerikalı ya Avropanın hansısa vətəndaşı həbs olunmayıbdır. Bu, məsələn, sizin televiziya ilə bağlı, Əziz Orucov, çox səmərəli bir, deyək, informasiya fəaliyyəti ilə məşğul olurdu, cəmiyyəti məlumatlandırırdı, televiziya proqramları təşkil edirdi və onun hədəfə gəlməsi nə ilə bağlıdır? Birinci növbədə onunla bağlıdır ki, nəzarətdən kənar informasiya vasitəsi olmamalıdır. Bizimlə birlikdə işləməlisən. Mən əminliklə deyim, ola bilər ki, siz bunun fərqində deyilsiniz. Əziz Orucovun həbsi 8 aprel mitinginin deməli, yayımlanması ilə bağlı idi. Çünki həmin mitingi Kanal 13 kifayət qədər geniş vermişdi və böyük auditoriyada baxılmışdı 8 aprel mitinginin deməli, Kanal 13-dən yayımlanan verilişində. Və Əziz Orucovun da həbsi bilavasitə bununla bağlı idi. Və sanksiyalara gəldikdə, məsələn, hələlik bilirsiniz ki, bir məmurun adı səslənir. Bu, Mirqafar Seydovdur, səhv eləmirəmsə, Bakışəhər Polis İdarəsinin rəisi. Şübhəsiz ki, bunun adı olmalıdır. Çünki o həm mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsində, xalq arasında buna banditizm idarəsi deyilir. Orada işləyəndə və həm də indiki fəaliyyətində öz qəddarlığı ilə seçilən adamdır. Həbs olunanların döyülməsi, işgəncə verilməsi, saxta cinayət işlərinin qurulması. Amma axı bu Mirqafar Seyidov sanksiyanın hədəfi olacaq çox kiçik adamlardan biridir. Məsələn, niyə bu sanksiyalarda Prezident aparatının hüquq mühafizə orqanları ilə iş şöbəsinin müdiri Fuad Ələsgərov olmasın? Yəni, bütün bu həbslərin və işgəncələrin tapşırıqları bilavasitə ondan gəlir və şübhəsiz ki, o da arada olan bir icraçıdır, çünki ona da tapşırıq daha yuxarı dairədən verilir. Amma indiki halda hüquq mühafizə orqanları ona tabidir. Məsələn, nə üçün bu saxta ittihamları müdafiə edən və saxta ittihamlar quraşdırılan baş prokurorluğun deyək, məsul işçilərinin, məsələn, Zakir Qaralovun və Rüstəm Usubovun adları niyə olmasın bu sanksiya tətbiq olunanların siyahısində? Ya tutalım, deyək ki, Daxili İşlər Nazirliyi ki, bütün bu saxta cinayət işlərini quraşdırır, məsələn, Nardaran hadisələrin bilavasitə senariləşdirilmişdir və əməliyyət zamanı ikisi polis olmaqla qəsdən 6 nəfər güllələnmişdi ki, orada güya müqavimət olduğun və Konstitusiya quruluşun silahlı yolla devirməyə cəhd olduğun sübuta yetirilsinlər. Mən onların bütün məhkəmə prosesində iştirak elədim və əmin oldum ki, həmin 6 nəfər içərisində 2 nəfər polis olmaqla hamısı bilavasitə deməli, bu ssenarinin tərkib hissəsi olaraq Daxili İşlər Nazirliyinin əməliyyat qrupu tərəfindən qətlə yetirilib, yaxud bu insanlara həmin o banditizm idarəsində hansı işgəncələr verilməyib. Məsələn, o 6 nəfərin biri, Bünyadov deməli, adlı, soyadlı birisi, deməli, Nardarandan həbs olunub,
ta polis idarəsinə gətirilənə qədər yolda döyülə-döyülə öldürülübdür. Əgər digər məhbuslar da bu işgəncələrdən deyək salamat çıxıblarsa, bu yalnız bir möcüzə hesab oluna bilər və əminliklə deyim ki, bu günləri Azərbaycan deməli polis orqanlarında, istintaq orqanlarında verilən işgəncələrə SSRİ-də vaxtı ilə Stalin rejiminin 37-38-ci ilin işgəncələri həsəd aparıla bilər. Yaxud faşist Almaniyasının konslagerlərində tətbiq olunan işgəncələr həsəd apara bilər. Və bu halda Nazir Ramil Usubova və onun bu işgəncələri koordinasiya edən müavini Vilayət Eyvazova niyə tətbiq olunmasın işgəncə? Axı bütün bu prosesin başında bilavasitə onlar dayanırlar və polisin, prokurorluğun quraşdırdığı saxta ittiham işlərin hökmlərlə kim yekunlaşdırır? Məhkəmə orqanları deməli yekunlaşdırır və saxta cinayət işlərinə hakimlər, məhkəmə orqanları uzun müddətə, ömürlük 15 il, 10 il, nə bilim 20 il müddətinə hökmlər oxuyurlar. Belə bir şəraitdə Ali Məhkəmənin sədri, apellyasiya məhkəmələrinin sədrləri, bu işgəncə verilmiş siyasi işlərə çıxan hakimlər niyə bu sanksiyalar siyahısində olmasınlar? Dəfələrlə biz eşitmişik ki, penitisyoner xidmətdə deməli məhbusların ölüm halları, bunun adın intihar qoyurlar. Bunun biri o Mehman Qələndərov idi, jurnalist Mehman Qələndərov idi. Və bu Mehman Qələndərovun ya bir Elşən Babayev vardı, bir iki il bundan qabaq Qobustan deməli həbsxanasında döyülərək qətlə yetirilmişdi və adamlar var ki, polis orqanlarından döyüb öldürüblər və sonra onları pəncərələrdən, yuxarı mərtəbələrdən yerə atıblar ki, güya özlərini intihar eləyiblər. Bunlar hamısı yalan, boş söhbətlərdir. Bu insanlar döyülüb öldürülüblər və bizim ölkəmizdə Daxili İşlər Nazirliyi, prokuratura orqanları, məhkəmə orqanları konstitusion nəzarətdən çıxıbdır və onlar artıq konstitusiya üzrə öz funksiyalarını deyil, hakim rejimi qorumaqdan ötürü, müstəbit rejimi qorumaqdan ötürü antikonstitusion deməli fəaliyyətlə məşğul olurlar. Ona görə bu orqanların başçıları bilavasitə bu sanksiyaların hədəfi olmalıdır. Bir anlığa diqqət yetirin. Vergi nazirliyinin təşəbbüsü ilə və onun iddiası ilə son 3-4 ildə Azərbaycanın vətəndaş cəmiyyətini sadəcə olaraq şumlayıblar. Vergidən yayınma ittihamı, vergidən gizlənmə ittihamı. İndi diqqət yetirin. Bir də qayıdaq o 3 milyardın məsələsinə. Deməli, həmin 3 milyardın yarısını ölkədən çıxardan, hakim ailəyə yaxınlığı deyilən Bak Telekom şirkəti güya ödəmə qabiliyyətini itirdiyinə görə 31 milyon manat vergi borcundan azad edilir. Amma Turan agentliyi kimi saf, təmiz, bütün beynəlxalq aləmin etimad göstərdiyi bir agentlik deməli və onun tanınmış rəhbəri Azərbaycanın ən peşəkar jurnalistlərindən biri olan Mehman Əliyev vergidən yayınma ittihamı ilə deməli həbs edilir. Bir tərəfdən oğurluqla məşğul olan Bak Telekom 31 milyon vergi borcundan azad olunur. O biri tərəfdən saxta qurama bir ittihamla Turan agentliyi və Turan agentliyindən qabaq bizim həbs olunmuş vətəndaş cəmiyyəti institutlarının təmsilçilərinin istisnasız olaraq hamısı vergi ittihamı ilə deməli həbs olunubdur.
Belə olan şəraitdə Fazil Məmmədov niyə həmin sanksiyanın hədəfi olmamalıdır? Və şübhəsiz ki, Azərbaycanda bu sanksiya düşəcək yüksək vəzifəli şəxslərin dairəsi kifayət qədər geniş olmalıdır. Və bütövlükdə ən azından onlar heç olmasa bu mənəvi qınaqla rastlaşmalıdırlar. Və mən əminəm ki, bu belə də olacaq. Gəni, prezident seçkisi dedi, namizədliyinizi verəcəksiniz. Bilirsiniz, hələ prezident seçkilərinə bir qədər artıq vaxt qalır və bu müddət ərzində ölkədə nələrin baş verəcəyin proqnozlaşdırmaq biraz çətindir və bilirsiniz ki, hər gün deməli Azərbaycan hakimiyyətinin natəmiz əməlləri ilə bağlı çoxlu faktlar aşkarlanır. 2013-cü ilin prezident seçkilərindəki saxtakarlığın şəbəkələşmiş deməli transmilli cinayətkarlıq mərkəzi yeni açılır və bilirsiniz ki, oğurlanmış vəsaitlərdən beynəlxalq lobbi qruplarının tutulması, seçkilərin güya azad, ədalətli, demokratik keçməsi barədə rəy verilməsi ilə bağlı böyük Avropada böyük bir lobbi qrupu. Mən buna əslində lobbi qrupu deməzdim. Bu böyük bir cinayətkarlıq şəbəkəsidir və Avropa Şurasının, Parlament Assambleyasının çox geniş dairədə olan bir şəbəkəsi bu cinayətkarlıq faktında iştirak edibdir. Bir dəfə Azərbaycanda bir seminar keçirilmişdi. Bunu AFÇI adında bir təşkilat keçirirdi. Avropa Şurasından və Avropa ölkələrindən 100-ə yaxın deputat iştirak etmişdi həmin seminarda. Bax, həmin o seminarda təmsil olunanların böyük əksəriyyəti 2013-cü ilin prezident seçkilərinin bu beynəlxalq transmilli cinayətkarlıq şəbəkəsinin üzvləri idilər. Bir dəfə mənim iştirak elədiyim bir konfransda Avropa Şurasının komissiya sədri olan Dick Marty, İsveçrədən olan deputatdır, maraqlı bir fikir səsləndirdi. O dedi ki, seçkilərə müsbət rəy verməkdən ötürü Azərbaycan hakimiyyətinin təmsilçiləri mənə qanarar təklif etdilər, yəni rüşvət təklif etdilər. Mən bundan imtina etdim, amma mən əmin deyiləm ki, mənim həmkarlarım da bundan imtina etdi. Dick Marty çox, öz mülahizəsində haqlı idi və təəssüflər olsun ki, onun həmkarlarının böyük bir hissəsi bundan imtina etmədi. Bilirsiniz, indi o Valente ilə bağlı, yaxud o Almaniyalı deputatla bağlı, Belçikalı deputatla bağlı, Sloveniyadan olan deputatla bağlı, Almaniyadan olan kifayət qədər, Almaniyadan bir deputat deyil, bir neçə deputatın artıq, deməli, bu Azərbaycanın pul yuan maşınında adları çıxıb, ya sən demə Valenta, Luka Valenta 2,4 milyon evronu Azərbaycana kənd təsərrüfatı üzrə məsləhət verməkdən ötürü almışmış. Və bu cür bəhanələrlə, deməli, bunlar baş fırladırlar. Amma mühüm olanı odur ki, bu cinayətkar şəbəkənin ifşa prosesi başlanıb və siz seçkilərlə bağlı toxunursunuz. Bilirsiniz, Azərbaycanda seçkilərin mənzərəsi kifayət qədər, cinayətkarlığa doğru gedən bir trayektoriya var. Bax, 2008-ci ilin prezident seçkilərində saxtakarlığın səviyyəsi 23%. Bu 23%-i kim müəyyən edib? ATƏT-in Demokratik Təsisatlar və İnsan Hüquqları Bürosu. 2010-cu ilin parlament seçkilərində 32%, 2013-cü ilin prezident seçkilərində 58%. 58% nə deməkdir? 58% o deməkdir ki, Azərbaycan xalqının seçim haqqı əlindən alınıb. Konstitusiya üzrə Azərbaycan xalqı
öz hakimiyyətini formalaşdırmaq hüququndan məhrum edilib. Əvvəl xalqın bu hüququn bərpa etmək lazımdır. Sonra seçkiyə də iştirak edib etməmək barədə qərar vermək olar. Əminəm, təşəkkür edirəm müsahibə üçün, minnətdarıq, çox sağ olun. Buyurun.